Azərbaycanda arxeoloji parkların yaradılması təklif olunur. Hazırda bu cür parklar üçün ən uyğun yer Qarabağdır. Arxeoloji parklar layihəsi Azərbaycanın abidələrinin tanıdılması baxımından xüsusi əhəmiyyət daşıyır. Arxeoloji turizm və dayanıqlı idarəetmə mövzusunda keçirilən beynəlxalq konfransda zəngin tarixi keçmişimizin araşdırılması üçün arxeoloji axtarışların vacibliyi vurğulanıb. Azərbaycanda arxeoloji parkların yaradılması təklif olunur. Bunun üçün ən uyğun yer işğaldan azad edilən ərazilərimizdir. Bu barədə Atəşkəh Məbədi Dövlət Tarix Memarlıq Qorğunda Arxeoloji Turizm və Dayanıqlı İdarəetmə adlı beynəlxalq konfransda danışıldı. İlk dəfə bu mövzuda keçirilən tədbir həm turizm, həm də mədəni irsimizin, tariximizin təbliği baxımından əhəmiyyətli oldu. Bizim arxeoloji irsimiz çox zəngindir və biz bu irs üzərindən Azərbaycanda turizm potensialını inkişaf etdirməyi düşünürük, planlaşdırırıq və ümid edirik ki, bu konfransın nəticəsində biz qabaqcıl təcrübələri öyrənərək, bu dəvət olmuş ekspertləri dinləyərək, həmçinin Azərbaycanın arxeoloji irsini gələcəkdə turizm istiqamətində inkişaf etdirə biləcəyik. Turist axını ki var Azərbaycana, bizim tariximizlə, keçmişimizlə bağlı suallar, abidələr, elə abidələrlə maraqlanır ki, o abidələr biz də mətəl qalırıq ki, bu abidələr haqqında məlumatı var. Yəni, turist üçün hər şey maraqlıdır. Nəinki onun o xalqın mətbəxi, nə o xalqın dənizi, o xalqın gözəl yerləri, o cümlədən tarixi yerləri. Konfransda Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, İtaliya, İsrail, Almanya, Türkiyə və digər ölkələrdən 15-ə yaxın ekspert iştirak edirdi. Azərbaycanda çox iyi bir bilgi birikimi var, deneyim birikimi var. Azərbaycanda kültürel miras örnek olacak kadar özendirilmiş, üzerine duruluyor. Benim belki yani bu kapsamda böyle ilk defa yapıldı ama Azərbaycanda kültürel mirasın geçmişi günümüze kazandırmak için yapılan çalışmaların çok büyük değeri var. Ve Azeri dostlarla, Azeri meslektaşlarla her zaman beraber çok güzel şeyler yapıyoruz ve bundan sonra daha da canlı bir şey olmasını yani Türkiye ile Azerbaycan arasında kültürel miras konusunda da ortak projelerin olması için umarım bir iyi bir altlık olur ve daha güzel projeler yapılabilir. Bu görüş çox böyük əhəmiyyət kəsb edir. Çünki turistlərin sayının artırılması üçün arxeoloji məkanların daha yaxşı qorunması barədə çox az hallarda danışmaq imkanımız olur. Mənim təqdimatım geofizika və mədəni irs nümunələrinin qazıntı həyata keçirilmədən, torpağın altında tədqiqat apararaq qorunması ilə bağlı idi. Sözsüz ki, beynəlxalq turizm əhəmiyyətlidir. Bu məkanlardan yerli sakinlərin xeyri üçün istifadə olunması da çox mühümdür. Konfrans çərçivəsində Atəşkəh Məbədi Dövlət Tarix Memarlıq Qorğunun ərazisində açıq havada eksperimental arxeologiya mövzusunda sərgi ekspozisiya təşkil olundu. Qorğun ziyarətçiləri və turistlər paleolit dövrünə aid çadırı seyr edərək ibtidai insanların müxtəlif məşğuliyyətlərini əyani sürətdə izlədi. Daş, buynuz, ağac və digər materiallardan əmək alətlərinin hazırlanması, od əldə edilməsi yollarını gördülər. Müsəlimə Məzzadə, Elgün Heydərov, İlham Rızayev, ASTV Xəbər.